Bu gün müharibə başa çatdıqdan sonra artıq Qərb dairələrindən bəzi Qərb liderləri məsələ qaldırırlar ki, bəs Azərbaycanın nəzarətinə keçən, azad edilmiş torpaqlarda Xristian məbədləri nə olacaq? Narahatlıq ifadə edirlər. Həm mənimlə söhbət zamanı, həm rəsmi bəyanatlarda Heç kim narahat olmasın. Xüsusilə Qərb dövlətlərinin liderləri hansılar ki İslamofob hislərini alovlandırırlar. Hansılar ki İslam müqəddəslərinin çəkirlərinə göz yumurlar və hətta onlara təhqir edənlərə bəraət qazandırırlar. Onların haqqı yoxdur bu barədə danışmaq. 1. İkincisi Bizim ərazimizdə olan bütün məbədlər bizim tarixi sərvətimizdir. Azərbaycanda hər il Bakı humanitar forumu yəda ki e, mədəniyyətlər arası dialoq forumu keçirilir. Azərbaycanda dünya dinlərinin liderlərinin zirvə görüşləri keçirilir. Baxın görün nələr deyilir bizim haqqımızda. İslam Əməkdaşlıq təşkilatı Azərbaycanda müsəlman dininə olan münasibəti nümunə kimi göstərir. Rusiya pravoslav kilsəsinin patriarxı Kiril Bakıda olarkən Azərbaycanda bu sahədə görülmüş işlərə yüksək qiymət verir. Pravoslav kilsələrdə olub. Roma papası Francis Bakıda olarkən Üz rəsmi çıxışında Azərbaycanda tolerantlıq, dini dözümlülük, multikulturalizm haqqında danışır. Kim bizə yara tuta bilər? Məscidləri bağlayan, yaxudaki müsəlman məscidlərinə öldürülmüş donuzların başlarını atan bizə dərsləyəcək, narahatlıq ifadə edəcək. Bizə heç bir narahatlıq ifadə etmək lazım deyil. Bütün bizim Tarixi abidələrimiz dövlət tərəfindən qorunur. Mənim göstərişimlə və dövlət vəsaiti hesabına hazırda 2 pravoslav kilsəsi təmir olunur. 3-cü kilsə təmir olunub, inzibati bina tikilib. Müharibə dövründə Udin qardaşlarımızın kilsəsi Heydər Əliyev fondu tərəfindən təmir olunaraq istifadə verilib. Bizim Qafqaz Albaniyası Kilsələri bizim milli sərvətimizdir. Gülcü kilsələrimiz. Erməni kilsəsi. Və bu məcidlər və düşmən ineyib donu saxlayıb. Bu şəkillər var internetdə. Zəngilan məcidində azad edilmiş ümmət məciddə donu saxlayıb. Cəbrayil məcidində də donu saxlayıb. Biz UNESCO ilə çox sıx əməkdaşlıq edirik. Amma yəlib xristiyan məbədlərinə Bar çəkmək istəsə bura gəlsin. Gəlsin və desin: "Vəşi Erməni neyni burda?" Bir də ki bu məsciddə burada bir də sel bunlardan əvvəl Misqrufun həmsədir ölkələrinin səfirləri olub. Onlar 2 dəfə fakt araşdırıcı missiyaları keçiriblər və mənə deyiblər ki, Ağdam məscidində olublar. Niyə məsələ qaldırmay bu? Niyə nə rahatlıq yaratmır bu bəzi qərb liderlərində? Deməli müsəlman məscidlərini təkdil etməyə ular, inək donu saxlamaq ular, dağıtmaq ular. Belə desə, belə də desinlər. Və getsinlər öz ölkələrində problemlərlə məşğul olsunlar. Bizim işimizə burlarını soxmasınlar. Heç kim bizim işimizə qarışmasın. Biz özümüz gəlmişik bura. Bütün o ülkelerin sellerine rağmen gelmişiz. Bütün tahribatlara rağmen gelmişiz. Kan döke döke ve durmuşuz bizim toprağımızda. Hara getsin özüyle meşgul olsun. Bizim işimize karışmak isteyenin de cevabını vermişiz ve vereceğiz. Daha fazla video izlemek için kanalımıza abone olabilir. İlk izleyen olmak isterseniz bildirimleri açabilirsiniz.